Əziz və dəyərli izləyicilər, hamınıza salam olsun. Xatırlayırsınızsa, bizim qısa mövzuların biri şuuraltı və şuuraltının gücü ətrafında olmuşdu. Və biz bu videoda əsasən insan yeni vərdişləri necə qazanır? Necə olur ki, insanlarda iradəlilik digər bir insan qrupundan daha çox olur? Və dolayısıyla biz yeni vərdişləri həyatımızda necə qazanırıq və yeni vərdişləri qazandıqca necə olur ki, biz xoşbəxt olmağa başlayırıq, bu barədə idi. Və o mövzuda mən dönə-dönə bildirmişdim ki, NLP-yə görə, yəni Neurolinguistic Programming-a görə hər hansısa bir yeni vərdişin əldə edilməsi 21 gün vaxt alır. Yəni, 21 gün əgər insan davamlı bir hərəkəti eləyərsə, 21 gündən sonra onda bu hərəkət artıq vərdişə çevrilmiş olur. Bu istər belə deyək, zərərli vərdişlər olsun, istər müsbət vərdişlər olsun. Bugün isə mən sizə daha çox bu vərdişləri əldə edərkən beyində olan biokimyasal reaksiyadan danışacağım. Yəni, beynimizdə həmin vaxtı neyronlar arasında nə baş verir ki, biz yeni vərdişlər qazanırıq. Bizim hər birimizin beynində demək olar ki, 1 trilyona yaxın neyronlar vardır, belə deyək, yüksək rəqəmdir. Və biz gün ərzində müxtəlif mövzular ətrafında düşündükdə, yeri gəlmişəm mən bunu sizə deyim ki, elmi araşdırmaları göstərir ki, insan gün ərzində istədi-istəmədi 65 min fikir onun beynində dolaşır. Və bu 65 min fikir beynində dolaşarkən neyronlar bir-biri ilə əlaqə saxlayırlar və bu iki neyron bir-birlərində sinapsislər deyilən ara keçirici, yəni vasitəçi rolunu oynayan yəni bu sinapsislər vasitəsilə bir-birinə birləşirlər. Məsələn, fərz edək ki, siz yeni bir vərdiş qazanmaq istəyirsiniz və hədəf qoyursunuz ki, mən qarşıdakı 21 gün ərzində nəyin bahasına olursa olsun bu vərdişi qazanacağım. Məsələn, fərz edək ki, idman etmək vərdişi. Siz 1-ci gün hətta idman etməmişdən öncə onun barədə düşünsəniz belə bir qrup neyronlar, biz dedik axı beyində 1 trilyona yaxın neyronlar var, bir qrup neyronlar başlayır bir-birləri ilə şəbəkə əmələ gətirməyə. Yəni onlar, məsələn, belə deyək, iki neyron bir-birinə toxunur, siz idman barədə düşünürsünüz, sonra bu neyronlar oxşar neyronlarla şəbəkə əmələ gətirir və onlar, belə deyək, birinci bir-birlərinə toxunsalar da sonra birləşmə şəklində bir vasitə əmələ gətirirlər və bu birləşdiyi zaman artıq sizin fikriniz hərəkətə çevrilmiş olur. Və doğrudan da siz sonra, düşüncədən sonra getsəniz idmana həmin günü idman eləsəniz, o neyronlar ətrafında olan digər oxşar fikirli neyronları özlərinə cəlb edirlər. Və bir günün sonunda siz həqiqətən də baxsanız, özünüzdə bir xoşbəxtlik hiss eləyəcəksiniz ki, həqiqətən də mən bu işi gördüm. Yaxşı, bəs bədəndə biokimyasal olaraq nə baş verir ki, siz özünüzü xoşbəxt hiss edirsiniz? Bu baş verir ki, alimlər göstərir ki, demək, qanda olan xoşbəxtlik hormonları var. Biz buna dopamin və serotonin deyirik. Bunun miqdarı qanda qalxır və qanda qalxdıqca artıq sizdə nə olur? İki hadisə baş verir. Birincisi, siz özünüzü xoşbəxt hiss edirsiniz. İkinci, bu idmanı davam etməkdə artıq israrlı olursunuz. Və getdikcə nə olur? İkinci gün, üçüncü gün, dördüncü gün, beşinci gün, onuncu gün, 15-ci gün, 20-ci gün bu idmanı doğrudan siz davam etdirdikcə axar beynində artıq mən sizə deyim yüzlərlə, minlərlə, on minlərlə, bəlkə yüz minlərlə neyron artıq birləşir bir şəbəkə halında sizin bu vərdişinizin yaranması üçün əllərindən gələni eləyirlər. Və nəticədə nə olur? 21 gündən sonra artıq ta ki 100 min neyron əgər 21 gün ərzində hər gün eyni işi görübsə, onlar artıq bir-biri ilə birləşir və şəbəkə əmələ gətirir və bu şəbəkənin sonunda siz yeni vərdiş qazanmış olursunuz. Və videonun sonunda bildirmək istəyirəm ki, digər videomuzu və bugünkü videomuzu birləşdirsək, belə bir nəticəyə gəlirik ki, hər hansısa bir insan yeni vərdişi qazanmaq üçün ona cəmi 21 gün lazımdır və 21 gün ərzində beyində olan hansı proseslər necə və nə şəkildə baş verir və onu da mən sizə izah etdim. Əgər videonu bəyəndinizsə, bizim həm Facebook, həm Instagram kanalımıza abunə ola bilərsiniz. Eyni ilə də YouTube-da kanalımıza abunə olub öz kommentlərinizi bildirə bilərsiniz. Sağ olun.